Avropa İttifaqı missiyasının həm də Rusiyanın birgə fəaliyyət göstərməsi necə, nə qədər realdır? Çünki Avropa İttifaqını, belə deyək də, Ermənistan tərəfi istəyir. Düzdür, Azərbaycan bu qərarı dəstəkləmir, amma Rusiya tərəfi də bizim üçün ən azından 10 noyabr bəyanatına görə uyğun hesab olunur və Ermənistan tərəfi bunu istəmir. Bu, hansısa birgə şəkildə tənzimlənsə, Azərbaycan buna gedər, yoxsa yox? Birgə şəkildə tənzimlənsə, Rusiya və Avropa İttifaqı bir yerdə olsa, əgər təhlükəsizlik təminatı olsa, Azərbaycan bunu nəzərdən keçirə bilər. Amma mən düşünmürəm ki, Azərbaycan öz ana hissəsindən, ərazisinin ana hissəsindən Naxçıvana gedən yolda belə bir mürəkkəb bir təhlükəsizlik təminatında maraqlı ola bilər. Ümumiyyətcə, çox maraqlıdır ki, qərb ekspertlərinin siz ünsiyyətdə olanda, onlar deyirlər ki, bu yol onsuz da ekstraterritorial olmalıdır. Bunun başqa yolu yoxdur. Çünki bu koridor kimi fəaliyyət göstərməlidir. Və əvvəl-axır, hansısa formada hətta Azərbaycan və Ermənistanın birgə nəzarəti də ola bilər yolun o hissəsinə. Ermənistan buna məcbur edilə bilər əvvəl-axır. Və faktiki olaraq Zəngəzur adlanan o hissə, ermənilərin sünnik dediyi hissədə bir-bir koridor olur. O koridorda Azərbaycan və Ermənistan birgə nəzarət edir və Ermənistanın suverenliyi yolu ciddi şəkildə məhdudlaşdırılır. Və belə bir fikir var, Qərbdə var, Vaşinqtonda da var ki, əvvəl-axır bu hansısa bu cür şəkildə olacaq. Onlar Rusiyanı istəmirlər, Avropa İttifaqını istəyirlər. Amma sizin dediyiniz Avropa İttifaqı Rusiyanın birgə olması bu maraqlı fikirdir. Gələcəkdə nəzərdən də keçirilə bilər. Amma mən Azərbaycanın buna çox istəyə yanaşacağını düşünmürəm. Məncə Azərbaycan istəyərdi ki, orada özünün Ermənistanla birgə hansısa formada bir nəzarəti olsun. Amma bu ideya bugün çox ağlabatan görünməsə də, ola bilsin ki, bir neçə ildən sonra çox ciddi müzakirə də oluna bilər.